Hər vaxtınız xeyir, əziz həmvətənlər. Bugün ölkədəki korrupsiyadan danışacağıq. Ayrı-ayrı məmurların simasında, onların taladıqlarının, oğurladıqlarının simasında ölkədəki korrupsioner sistemdən danışacağıq. Mən hər zaman bu fikirdə olmuşam ki, ölkədə bu korrupsioner sistemin, piramidanın qurulmasına görə ilk növbədə avtoritar rejim məsuliyyət daşıyır. Bu rejimin başında duran İlham Əliyev məsuliyyət daşıyır. Ona görə də heç vaxt ayrı-ayrı vəzifəli şəxsləri, məmurları çıxışlarımda əsas hədəf seçməmişəm. İndi də o fikrində qalıram. Amma eyni zamanda hesab edirəm ki, ayrı-ayrı vəzifəli şəxslərin iri miqyaslı korrupsiya əməlləri barədə də danışmaq lazımdır və onların simasında, onların nümunəsində ölkədə baş verənləri anlamaq, birlikdə baş verənləri dəyərləndirmək lazımdır. Biz həmin bu ayrı-ayrı nümunələri dəyərləndirəndə əslində ölkədəki ümumi vəziyyət gözümüzün qarşısında daha da bir mənalı şəkildə canlanacaq. Çünki biz hələ ifşa olunmamış vəzifəli şəxslər haqqında, dövlət rəhbərliyi haqqında yalnız fərziyyələrimiz var ki, onlar korrupsiyada nələr qazanıblar, hansı miqyasda ölkəni talan ediblər. Amma elə məmurlar var ki, onlarla bağlı faktlar ortadadır. O faktları indiki Azərbaycan hakimiyyəti özü də təsdiq edir, dana bilmir. Ona görə də bunlardan başlamaq lazımdır. Eyni zamanda bu məmurların əməllərinə qiymət həm də ona görə verilməlidir ki, bilirsiniz, nə olsun ki, ölkədə ümumi korrupsiya mühiti var? Nə olsun ki, bu ölkədə bütövlükdə rüşvətxorluq, korrupsiya, yaltaqlıq dəb halına keçib? Bu demək deyil ki, hamı bu işlə məşğul olmalıdır. Əslində bu ölkədə, məsələn, rüşvət verib istənilən cinayəti bağlamaq da olar. Bu demək deyil ki, ləyaqətli adamlar gedib cinayət işlətməlidirlər və sonra da rüşvət verib məsuliyyətdən yayınmalıdırlar. Yəni, hətta rejim bütövlükdə korrupsioner rejimdirsə belə, rejim bütövlükdə korrupsionerləri cəzalandırmırsa belə, vətəndaşların özünün məsuliyyəti olmalıdır. Ona görə də heç bir korrupsioner, dövlət əmlakını, xalq malını dağıdan kimsə məsuliyyətdən kənarda qala bilməz və öz oğurluqlarını bütövlükdə rejimlə əlaqələndirə bilməz. Beləliklə, mən təklif edirəm ki, son günlərdə rejimin ifşa olunmuş 3 məmurunun simasında, rejimin 3 sifətində biz ölkədə baş verənləri dəyərləndirək. Əvvəlcə yadınıza salmaq istəyirəm Yasamal İcra Hakimiyyətinin başçısı ilə baş verənləri. Onu formal olaraq Sovetski məhəlləsindəki məscidi icazəsiz, razılıqsız sökdüyünə görə güya işdən çıxardılar. Amma biz hamımız bilirik ki, bu dövlət səviyyəsində deyilmiş yalan idi. Çünki həmin məscidi hakimiyyət hələ bu ilin yanvar ayından sökmək istəyirdi. Amma o zaman dindarlar dirəniş göstərdilər və qarşıdan da İslam oyunları gəlirdi, İslam həmrəyliyi oyunları gəlirdi və ona görə də Azərbaycan hakimiyyəti geri çəkildi, manevr etdi, vaxt qazandı. Həm fikirləşdi ki, mübarizə aparan, dinç şəkildə məscidi qoruyan dindarları parçalayar zaman içində. Eyni zamanda İslam həmrəyliyi oyunları başa çatar, diqqət zəifləyər və əlverişli bir məqamda məscidi sökərlər. Elə də oldu. Amma məscid söküləndən sonra prezident administrasiyasının rəsmisi çıxıb, elan elədi ki, İlham Əliyevin bundan xəbəri olmayıb, icra başçısı bu xəbərsiz bu məscidi sökdürdüyünə görə işdən azad edilib. Xalqın gözünün içinə baxa-baxa yalan dedilər. Bu məscid kiçik bir, belə deyək ki, hasar deyildi, kiçik bir dükan deyildi. Bu məscidin sökülməsi yarım günə başa gəldi. Nə qədər texnika cəlb olunmuşdu. Daxili İşlər Nazirliyinin polisləri cəlb olunmuşdu. İndi axı Azərbaycanlı heç bir argumentsizcə başa düşür ki, ölkədə avtoritar bir rejim var və bu rejim şəraitində heç bir icra başçısının həddi deyil ki, prezidentin şəxsi nəzarətində olan məscidi, istənilən başqa bir obyekti öz başına sökdürsün. Birincisi, bunu hamı bilir, heç əlavə argument lazım deyil. Həm də bu təkcə Azərbaycana aid xüsusiyyət deyil. Bütün avtoritar rejimlərdə, Türkmənistanda, Özbəkistanda, Belarusda belədir. İcra başçısı kimdir ki, prezidentin nəzarətində olan obyekti sökdürsün? Deməli, yalanın birinci sübutu budur. Amma vətəndaşlar görürlər axı. Digər əlamətlər də yalanın adamın gözünə girir.
Təsəvvür eləyin ki, hansı rayon icra başçısı Daxili İşlər Nazirliyinin tabeliyində olan polisləri hansısa əməliyyata bütün gün ərzində cəlb edə bilər Daxili İşlər Nazirinin məlumatı olmadan. Daxili İşlər Naziri dövlət rəhbərliyinin məlumatı olmadan hansısa icra başçısının sifarişi ilə belə bir əməliyyatda iştirak edə bilərmi? Nəhayət, məscid sökülür, dərhal hökumətə, xüsusi xidmət orqanlarına yaxın olan saytlar yeni məscidin layihələrini tirajlayırlar. Nə oldu? 2 saatda siz bu layihələri çəkdiniz. Deməli, məscidin sökülməsi əvvəlcədən planlaşdırılmışdı. Məscidin sökülməsindən bir neçə saat sonra artıq yeni layihələr təqdim olundu. Və nəhayət, necə oldu ki, bütün gün ərzində dövlət başçısının xəbəri olmadı məscidin sökülməsindən? Xəbəri olmadısa daha betər. Xəbəri oldusa, xalqa yalan məlumat verildisə, o da çox pis. Bəli. Həmin bu yasamalda baş vermiş hadisə Azərbaycan hakimiyyətinin güya xalqı sakitləşdirmək məqsədi ilə dediyi yalanın bumerang kimi özünü vurması ilə nəticələndi və məlum oldu ki, Azərbaycan hakimiyyəti saxtakar və yalancıdır. Hamı bunu növbəti dəfə gördü. Sonra nə oldu? Hər ehtimalla qarşı bu icra başçısı artıq əskik danışmasın deyə dərhal hökumət mediasında icra başçısının əmlakın siyahısı dərc olundu. Bağlar, villalar, torpaq sahələri, uşaq bağçaları və s. və ilaxır. Adama deyərlər ki, siz nə vaxta qədər yalnız işdən çıxarılan icra başçılarının, nazirlərinin əmlakını açıqlayacaqsınız? Niyə işləyə bir dənə nazirin, bir dənə icra başçısının, bir dənə oliqarxın siz əmlakını açıqlamırsınız? Bu işlə yalnız və yalnız müxalifət və müstəqil media məşğul olur ki, onların da ən parlaq simalarından biri Mehman Hüseynov idi, həmin bu oliqarxları ifşa edirdi, həbs elətdirmişsiniz. Ondan əvvəl daha yüksək səviyyədə hakim ailədə olan korrupsiyaları ifşa edən Xədicə İsmaili da vaxtı ilə həbs elətdirmişdiniz. Amma deməli, sizin təyinatınız odur ki, özünüzün razılığınızla həyata keçirilmiş korrupsiya əməllərini sənədləşdirəsiniz, şantaj vasitəsi kimi istifadə edəsiniz, lazım olsa, sizə, rejimə layallığını itirsə, o zaman məsuliyyət haqqında danışasınız, amma layallığını saxlayana qədər də o sənədlər, o qovluqlar bağlı qalsın. Bax, Azərbaycan cəmiyyəti bunu gördü. Növbəti epizod hərbi vəziyyətdə olan, torpaqları işğal altında olan ölkənin generalı ilə əlaqədar baş verdi. Artıq hamınız məlumatlısınız. Generalın oğlu həddindən artıq ərköyünlük eləyirdi. Həm də bir dəfə yox, dəfələrlə. Maşınla adam vurmuşdu, asanlıqla qurtarmışdı, adam döymüşdü, qurtarmışdı. Bu dəfə, növbəti dəfə qurtara bilmədi. Deməli, həmin general işdən çıxarıldı. Həmin general işdən çıxarıldı və əsl tragikomediya bundan sonra başladı. General rütbəsi daşıyan bu insan bütün Azərbaycanlıları dəhşətə gətirən sözlər işlətdi. Dedi ki, mənim hər 3 övladım Prezident İlham Əliyevə qurban olsun. Onun ayağının altında qurban kəsərəm. Azərbaycan xalqında bu sözlər ikrah yaratdı. Yeri gəlmişkən, xalqımızın verdiyi bu sərt təpki şəxsən məndə belə bir əminlik yaratdı ki, deməli, illərlə aparılan bu mənəvi terror, kütləvi şəkildə xalqı ləyaqətsizliklə barışdırma kampaniyası nəticə verməyib. Azərbaycan xalqı ləyaqətsizliyi bəyənmir, ikrah hissi ilə yanaşır. Belə ölçüsüz yaltaqlığa, belə ləyaqətsiz formada özünü qorumaya ikrah hissi ilə yanaşır. Və Azərbaycan xalqının gözünün qarşısına daha bir pərdə çəkildi. Məlum oldu ki, bu ölkədə səfərbərlik işinə hansı mənəviyyatın sahibi baxırmış. Məlum oldu ki, niyə görə hər zaman kasıb övladları, öncəliyə daha imkanlıların övladları isə ya ümumiyyətlə ordudan yayınmaq, ya da arxada elit hissələrdə xidmət eləməyə məşğul oldular. Bax, həmin o səfərbərlikdən toplanan pullar həmin bu generalın ərköyün övladlarının qanunsuz əməllərinə gətirib çıxartdı. Onların azğın həyat tərzinə gətirib çıxardı. Və Azərbaycan cəmiyyəti şoka düşdü ki, bizim müharibə aparan ölkədə kimlər general ola bilir? Hansı mənəvi əxlaqi keyfiyyətlərin daşıyıcıları general ola bilir? Hərbi əməliyyatlar başlasa, əskər və zabitlərə zabit şərəfini nümayiş etdirməli olan, ləyaqəti nümayiş etdirməli olan, mərdliyi nümunə olaraq göstərməli olan insan özünün yığdıqlarını,
oğurluqla topladıqlarını qorumaqdan ötürü bu cür simasızlığa əl atır, 3 övladını birdən bir insanın ayağının altında qurban kəsməyə hazır olduğunu bəyan edir. Baxın, bizim durumumuz budur. Ordu quruculuğumuz belə bir hadisənin üzərində qurulub, belə bir siyasətin üzərində qurulub. Və yeri gəlmişkən, indi həmin bu ifşa olunmuş generaldan da ucuz şöhrət qazanmaq istəyirlər hakimiyyət üçün ki, belə bir məmur övladının azğınlığını güya dövlət başçısı barışmayıb, onunla deməli artıq cəzasını verib. Bu məmur övladı indiyə qədər o qədər özbəşnalıq eləyib ki, niyə onların hamısı ilə barışmışdılar, indi barışmadılar? Çünki həmin bu generalın arxasında duran oliqarx Ziya Məmmədov özü vurulub. İndi onun adamını vurmaq elə bir çətinlik törətmir, üstəlik də xalq qarşısında xalq qazanmaq olar. Bax, belə bir siyasət aparılır ölkədə. Amma həmin azğınlığı, həmin harınlığı eləyən başqa general övladları, başqa nazir övladları, başqa oliqarx övladları yoxdurmu? Sosial şəbəkələrdə milyonluq avtoparklarının şəkillərini yayan oliqarx övladları yoxdurmu? Onların hamısına dözümlü münasibət göstərilmirmi? Onların hamısının bu azğın həyat tərzi ölkədəki rejimlə bağlı deyilmi? Bəli, Azərbaycan xalqı bunları da gördü. Nəhayət, son günlərdə baş verənlərin arasında rejimi daha bir mənalı şəkildə ifşa eləyən hesab edirəm ki, Metropolitenin keçmiş rəisi, Yeni Azərbaycan Partiyasının Yasamal rayon təşkilatının hazırki sədri Tağı Əhmədovla bağlı verilən məlumatlar oldu. Bilirsiniz ki, şərti olaraq MTN işi adlanan işdə vaxtilə MTN generalları tərəfindən aparılmış Metropolitendəki istintaqla bağlı açıqlama verilib. Həmin açıqlamada göstərilir ki, ölkənin ən kasıb təşkilatlarından birinə Metropoliten hər zaman elan olunub ki, ziyanla işləyir. Metropoliten pulları qəpiklə toplayıb. Bəli, nisbətdə ən zəif, ən kasıb təşkilatlarından biridir Metropoliten ölkənin və bu təşkilata rəhbərlik edən Tağı Əhmədov uzun zaman 10 milyonlarla dollarlıq yeyintilərə yol verib. Nələr eləməyib? Təzə adı ilə köhnə vaqonlar alıb gətirib dəfələr ucuz qiymətə. Təmiri 3-4 dəfə baha qiymətə rəsmiləşdirib. Ticarət obyektləri saxlayıb. Jetonların sayılmasını saxtalaşdırıb hər 4 jetondan biri qeydiyyatdan kənarda qalıb, şəxsən rəisin cibinə gedib. Bütün bunların hamısı məhkəmədə ifşa olundu. Və həmin verilən ifadədə Tağı Əhmədovun əmlakı sadalandı. Mən indi onların üzərində dayanmaq istəmirəm. Mənim dayanmaq istədiklərim başqa şeydir. Yeni Azərbaycan Partiyasında Yasamal rayonu kimi 86 rayon var. 86 rayon təşkilatı var. Və Yeni Azərbaycan Partiyası yalnız rayon təşkilatları sədrlərindən ibarət deyil. Yeni Azərbaycan Partiyasının idarə heyəti var, siyasi şurası var, mərkəzi nəzarət təftiş komissiyası var. Bir rayon şöbəsinin sədrində belə bir nəhəng korrupsiya açıqlanırsa, görün partiyanın üst qurumlarında nə qədər, hansı miqyaslı rüşvətdən, korrupsiyadan söhbət gedə bilər. Yeri gəlmişkən, Yeni Azərbaycan Partiyasının mərkəzi nəzarət komissiyasının sədri Məhəmməd Məhəmmədovun da ifşası bu yaxınlarda məhkəmədə həyata keçirildi. Təsəvvür edin, İqtidar Partiyasının mərkəzi nəzarət komissiyasına rəhbərlik edən bu şəxs Aztelekom MMC-yə rəhbərlik eləyirmiş. Rabitə Nazirliyinin nəzdindəki müəssisələrin biriymiş bu müəssisə və həmin deməli məhkəmə prosesində aydınlaşdı ki, hər ay 2009-cu ildən hər ay bu YAP NTK-nın sədri 500.000 manat rüşvət gətirib verilmiş aparatın rəhbərinə ki, o da özündən yuxarıya, aşağıya paylaşdırsın bu rüşvəti. Təsəvvür edirsiniz, bir adam əgər hər ay 500.000 rüşvət verirsə, görün onun qazancı, dövriyyəsi nədən ibarətdir və bu illərlə davam edib. Və bu adam İqtidar Partiyasının NTK-sının sədridir. Və belə bir İqtidar Partiyasının hökuməti bir ilə yaxındır ki, mənim köməkçimi həbsdə saxlayıb. Məhkəmə ümumiyyətlə məsləhətçiyə çevrilib. Hər məhkəmə prosesində mənim köməkçim Azadlıq qəzetində həm də yayım işləri üzrə direktor idi. Faiq Əmirli. İndi 10 il bundan qabaq qəzetdə 2 manata, 3 manata, bəzən pulsuz elan vermiş adamları axtarıb gətirirlər ki,
Sən o 2 manatı qəzetə vermisənmi? Onu da sadələşdirilmiş vergidir. 4% hesablanmalıdır vergiyə. Onu axtarırlar, yenə də bir şey tapa bilmirlər, amma bir ildə adamı qanunsuz saxlayıblar. Və bunu eləyən iqtidar partiyasının, NTK-sının sədri hər ay 500.000 manat rüşvət verib. Nə qədər özünə qalıb onu bilmədik. Bir rayon təşkilatının sədrinin varidatı isə, dövlətdən oğurladıqları isə 200 milyon dollar qiymətləndirilir. Bax, faciə budur. Bu iqtidar partiyasının başdan ayağa ifşası oldu. Biz bütövlükdə dövlət hakimiyyətinin korrupsiyanor olduğunu bilirdik. Əksəriyyətdə belə bir fikir var ki, Yeni Azərbaycan Partiyası da əslində qurbanlardan biridir. Çünki oradakı toplayıblar 700.000 insan, onların böyük əksəriyyətinin heç o partiya üzvlüklərindən də xəbəri yoxdur. Onları iş yerlərində yazıblar həmin partiya. İndi də mən o fikir deyəm ki, 100 minlərlə insan həqiqətən də o prosesdə iştirak eləmir. Amma bu partiya rəhbərlik eləyənlər həmin bu korrupsiya piramidasının bir hissəsidir. Ona görə də çox rahatlıqla yalan danışa bilirlər. Ona görə də çox rahatlıqla ağa qara, qarıya ağ deyə bilirlər. Çünki əksəriyyəti həmin qaydada faydalanırlar bu korrupsiyadan. İndi siz təsəvvür eləyin ki, digər sahələrdə vəziyyət necədir? Tağı Əhmədovun məsələsi işıq salır ki, ölkədə korrupsiyanın miqyası haqqında biz düşünək. Siz təsəvvür eləyin, mən vurğuladım ki, metropoliten ən kasıb dövlət idarələrindən biri olub. Və əgər bu kasıb, orta ranqlı dövlət idarəsinə rəhbərlik edən şəxs 200 milyon dolları xalqdan oğurlaya bilibsə, indi siz düşünün ki, neftə, qaza, Azərenerjiyə, Azərişığa, suya, nəqliyyata, aviasiyaya, ticarət mərkəzlərinə, dəmir yoluna rəhbərlik eləyənlər, çörəyi, taxılın idxalını nəzarətdə saxlayanlar nələr əldə edirlər. Təsəvvür eləyin ki, gömrüyə, vergiyə, büdcəyə nəzarət eləyənlər nələr əldə edirlər. Hansı ölkədə baş verir bu nəhəng oğurluq? O ölkədə ki, millətin böyük əksəriyyəti səfalət içindədir. Şəhid ailəsinin qan pulusu verilmir. Qarabağ qazisi Allahın ümidinə buraxılıb. Əlillərin taleyi dözülməzdir. Həm müharibə əlillərini nəzərdə tuturam mən, həm də anadan gəlmə əlilləri nəzərdə tuturam mən. Onlar taleyin ümidinə buraxılıblar. Azərbaycanda 100 minlərlə insan gözünü dikib pensiyalara. 100 minlərlə ailə onunla yaşayır. Bəlkə də milyondan artıq ailə. Hətta müəllimlər, həkimlər, mədəniyyət sahəsində çalışanlar, büdcədən əmək haqqı alan insanlar vəziyyətə salınıblar ki, onlar bu aya özlərini, ailələrini dolandıra bilmirlər. Belə bir səfalət içində yaşayırlar Azərbaycanlılar. Milyonlarla insan çörək dalınca bu ölkəni tərk edib. 100 minlərlə ailə dağılır. Bu ölkə səfalət içindədir. Və bu səfalətin içində məmurların topladıqları varidata siz baxın. Məmurların oğurladıqları korrupsiyanın miqdarına, miqyasına siz baxın. Bəs çarə nədir? Kimə şikayət edək? Kimdən çarə gözləyək? Prokurorluğa mı müraciət edək? Prokurorluq bilir. Bu barədə rəsmən həmin məhkəmə prosesində MT-nin səlahiyyətlisi dedi. Bütün sənədlər prokurorluğa təqdim olunub. Bütün başqa hallardakı kimi prokurorluq mətbuatda gedən məlumatlar əsasında da iş görə bilərdi. Görülmür. Milli Məclisə mi müraciət edək ki, gəlir bəyannaməsinin elan olunması haqqında qanun versin? Milli Məclisin hansı səlahiyyəti var ki, qaldı ki o qanun 2000-ci ildən qəbul olunub. Bilirsiniz siz, 2000-ci ildən bu ölkədə vəzifəli şəxslərin gəlir bəyannaməsi elan etməsi ilə bağlı qanun var. Amma o qanunun fövqündə duranlar var, o qanun işləmir. 17 ildir, tam 17 ildir ki o qanun qəbul edilib, hansısa seyfə atılıb, işləmir, kağız parçasıdır. Heç kim bu ölkədə gəlir bəyannaməsi təqdim eləmir. Çünki ölkədəki bütövlükdə hakimiyyətin təbiəti bundan ibarətdir. Kimə müraciət edək? Dövlət başçısı İlham Əliyevə mi? Bəs bu qədər korrupsiyoneri o vəzifələrə kim təyin edib? Kim təyin edib? Özləri mi tutublar o vəzifələri? Biz mi təyin eləmişik? Əlbəttə İlham Əliyev təyin edib. Bəs bu vəzifəli şəxslərin arasında bu cəzasızlıq mühiti hardan yaranıb? 10 illər ərzində korrupsionerlərə qarşı tədbir görülməməklə. O tədbirləri kim görməli idi? Əlbəttə dövlət başçısı İlham Əliyev. Bəs çarə nədir? Çarə ölkədə köklü dəyişikliklərdir, əziz həmvətənlər. Dinc, demokratik yolla 100-dən artıq xalqın elədiyi kimi toparlanmaq, vətəndaş olmaq,
bicanə olmamaq, taleyinə sahib çıxmaq, hüquqlarını geri qaytarmaq, öz ölkəndə normal, hüquqi dövlət qurmaq. Nəhayət qanunu şah eləmək, şahı qanun olmaqdan çıxarmaq, nəhayət ölkənə sahib olmaq. Başqası bunu bizim üçün eləməyəcək. Bəli, bəlkə də mən bu fikri çox tez-tez təkrarlayıram və təkrarlayacam. Çünki başqa çarə yoxdur bu ölkəni qurtarmaqdan ötürü. Heç kim bizim əvəzimizə gəlib ölkəmizdə demokratik, hüquqi dövlət qurmayacaq. Biz onu eləməliyik və eləyəcəyik. Sizi əmin edirəm ki, eləyəcəyik. Vaxtını dəqiq bilmirəm. Vaxtı sizdən asılıdır. Siz hamımız birlikdə nə zaman qərar versək ki, artıq biz də ölkəmizdə demokratik dəyişikliklərin önünü açacağıq. Hamılıqla bu prosesə qoşulacağıq. Kiminsə bizim əvəzimizə bunları etməsini gözləmədən prosesə qoşulacağıq. O zaman millətimiz qurtaracaq. Hələlik isə mənim sizdən istədiyim ondan ibarətdir ki, taleyimizə biganə olmayaq. Addım-addım, gün-bə-gün talan edilən, məhv edilən, müflis edilən bu ölkə bizim hamımızındır. Onun bu taleyinə biganə qalmayaq. Sağ olun.